20 yaşa dək güreşçiler arasında dünya çempionatında idmançımız qızıl medal kazanıp. Bolqaristanın paytaxtı Sofiyada keçirilən yarışda Kenan Heybetov finalda Amerika Birleşmiş Ştatları nümayəndəsi Mitchell Messenbrick'dan güclü olub. 70 kilogram çekilə çıxış edən sərbəst güreşçimiz 13-7 hesabı ilə qalib gələrək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Bu, Kenanın kariyerasında ilk dünya çempionluğudur. Qeyd edək ki, daha bir təmsilçimiz Zirəddin Bayramov da həlledici görüşe kadar ilerləsə də Özbekistanlı Ümidcan Cəlalovla bacarmayıb və turniri ikinci pillədə tamamlayıb. 79 kilogramda yarışan Soslan Tigiyev isə bürünc mükafat uğrunda güləşib. Qırğızistanlı Məhəmməd Abdullayev ilə üz-üzə gələn təmsilçimiz uduzaraq 5-ci yeri tutub. Əlavə edək ki, Sofiyada keçirilən dünya çempionatına avqustun 21-i yekun vurulacaq.